Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Hazırda 2-ci Fəxri Xiyabanda Dövlət Sərhəd Xidmətinin hərbi helikopterin Xızı rayonu ərazisində qəzaya uğraması nəticəsində həlak olan hərbçilərin dəfn mərasimi keçirilir. Dəfn mərasimində iştirak edən şəhid leytenant Abdullah Süleymanovun əmisi oğlu onunla son görüşlərindən danışıb 3-4 gün bundan əvvəl görüşdük. Biraz söhbət etdik. Çox zarafatçıl şən biri idi. Mənə dedi təlimə gedəcəyik. Çox sevinirdi. Qismətində şəhidlik zirvəsi var idi, bu ali məqam hər insana qismət olmur deyə o bildirib. Qeyd edək ki, leytenant 1999-cu il təvəllüdlü Abdullah Telman oğlu Süleymanov Bakıda doğulub. Cəbrayıl rayonunun Çərəkən kəndində qeydiyyatda idi.